Salam, hörmətli və dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox əla bir ərazidənin birində yenicə təmirdən çıxmış, gözəl bir həyət evini təqdim edirəm. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var və bildirin ki, ev Masazırda bütün infrastrukturlara yaxın, əla bir ərazidə yerləşir. Evin birinci və ikinci mərtəbəsi monolit betondur, çox yüksək keyfiyyətlə tikilib, inşa olunmuş Əla bir həyət evidir. Dəyərli izləyicilərimiz, bax gördüyünüz kimi evin bu formada əhətyan sayısı var. Evin yanına, arxasına keçmək mümkündür. Mərtəbələr arası monolit betondur. Dəyərli izləyicilərimiz, bildirim ki, evin təmiri çox yüksək səviyyədə aparılıb. Bax gördüyünüz kimi e, yan tərəfdən də keçid etmək mümkündür. Bax burada sizə göstərim. Yəni burada istəyə görə manqalını da qurmaq olar. Yəni çox e, zövqlü təmir olunmuş, əla bir həyət evidir. Daha çox vaxt itirmədə daxil oluruq evin içinə. Bax gördüyünüz kimi bu formada birinci mərtəbənin giriş hissəsidir. Deməli, birinci mərtəbə, yəni döşəməsi istipoldur. Burada baxın belə bir qonaq otağıdır. Qonaq otağının ölçüsü çox geniş və işıqlı bir qonaq otağıdır. Və təmir zamanında bax gördüyünüz kimi divar kağızları çox nəzərəçarpıcı yəni, şəkildə seçilib laminatı, bahalı olan laminatdır. Qiyməti də sərfəlidir. Və qeyd edim ki, evin e, yerləşdiyi ünvan 6 nömrəli məktəbə yaxın, Masazır qəsəbəsində yoluncaq açılan ərazidədir. Deməli, ayrıcılıq olaraq sizə birinci mərtəbədə mətbəxi göstərəcəm. Baxın, görürsüz çox geniş, işıqlı bir mətbəxi var. Dəyərlə izləyəcəyimiz. Bildirim ki, evin, yəni təmirli çox yüksək səviyyədə aparılıb. Yəni keyfiyyət baxımından da çox keyfiyyətli bir evdir. Bax, burada belə bir, bir geniş mətbəxdir. Mətbəxdə televizor, xətt direktdir, qovşaqları hamısı qoyulub. Deməli, qalıb evin üstü hissəsini sizə göstərəcəm. Və Bax, baxın, burada da birinci mərtəbədə belə bir, -bir ham otağıdır. Bax bu formada. Qalıb evin ikinci mərtəbəsini sizə göstərim. Və dəyərlizləcəyimiz bildirim ki, evin qiyməti 85.000 manata saxta çıxarılıb və mərtəbələr arası da monolit betondur. Deməli, baxın belə bir balkondur. Formada həyət yanı sahəsidir. 2-ci mərtəbədə həzin görürsüz, burada 3 yataq otağı və bir hallı təmin olunubdur. Baxın, belə bir yataq otağıdır. Gördüyünüz kimi, belə bir gözəl səliqəli yataq otağıdır. burda yenə də növbət olaraq belə bir, bir geniş hətta otağın görürsüz. Və bunu da bildirim ki, evin hər bir tərəfi qoşa daşdır. Baxın. Yəni qoşa daşdan tikilmiş əla bir evdir. Dəyərliz dəyəcəyimiz inşallah yəni hamınıza bu evlərdən də gözəli qismət olsun. Baxın burda da görürsüz yataq otağını həqiqətən çox geniş formada tuallaşdırıblar. Bu otağın ölçüsü çox genişdir. Əgər sizin axtardığınız ünvanda hər hansı bir ev varsa, videonun şərh bölməsində qeyd edəyin, sizlər üçün həmin evləri dərhal çəkib göstərərəm. Bu birinci mərtəbədə olduğu kimi, baxın, ikinci mərtəbədə də bir ev gözəl, sanitar qovşağı var. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağ və videomuzu bəyənməyi unutmayın ki, satışa çıxan ilk yeni evlər birinci olaraq siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər. Kanalımıza abunə olmağa, videomuzu bəyənməyi unutmayın.